Salamlar, vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir məzi çəkdəyidim edirik Xırdalan şəhərində. Çox gözəl bir kompleksdədir. Qazlı qıpçalı bir binadır. 16 mərtəbəli binanın 10-cu mərtəbəsidir. 3 otağa düzəlmə bir mənzil təqdim edirik. Girişdə sağda belə bir sanitar qovşaq var. Burada belə bir detski yataq otağı var. Burada bir başka yatak otağıdır. Pəncərəsi balkona bakır. Qupçalıdır. Onun sahəsi 74 kvadratdır. Burada belə bir gözəl qonaq otağı var. Burada mətbəxidir. Mətbəxtdən balkona çıxışı da var. Kombi aksesuarlar quraşdırılıbdır. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugün o qədər. Sağ olun.